Cəmi 58 min manata. İpotekaya yararlı, paket kupçalı və mərkəzi kanalizasiyalı ev əldə etmək istəyirsinizsə, bu təqdimatımızı sona qədər izləyin. Əziz müştərilərim, düz məhəlləsinə qədər asfalt yol və bir məhəllənin içində 6-7 dənə həyət evidir. Evimiz 1,3 sot torpaq sahəsindədir. Yerdən də ən aşağısı 7-8 daş kürsüsü var. Podvala girişi var. Evin çardağına girişi var. Qazı, suyu, işığı daimidir. Kommunallarının hamısı var. Evin altı betondur, üstü kəmərdir. Dörd bir divarı qoşa daşla tikilib. Kombi xətti çəkilib evdə. Keçək evimizin daxili ilə də sizi tanış edeyim. Evimiz dəhliz sistemlidir. Dəhlizdən otaqlarına bölünür. Bir qonaq otağı, bir yataq otağı, mətbəx və sanitar qovşaqdan ibarətdir. Evin ümumi sahəsi də 60 kvadratdan da çox olar. Sayğaçların hamısı qoyulub. Bir daha qeyd edirəm ki, məhəllə asfaltdır. Mərkəzi kanalizasiya var. Yoldan cəmi 250-300 metr məsafəsi var. Qiymət 58 min manat. Real alıcılarımıza qiymətdə endirim olunur evin sahibi tərəfindən. Dəyərli müştərilərim, evlə bağlı nə suallarınız olsa, buyurun zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm. Bu da mətbəx. Qiymət də cəmi 58 min manat. Paket kupça ipotekaya da gedir.